1950'ye 1992'ci il ərazim kuzuldu. Mən Xocalıyam, həmin gün ətrafıma ateşlər verəcəm. Mən Xocalıyam. 613 nəfər bir ayım. Qadın 70 qoca Qaxla qalasını öldürdü. 8 ailə məhv edildi. 25 yaş valideynin içidir. 487 uşaq yarandı. Bir nəfər çox sakini əl olur. Onlar dirikli yanda başlar çəkildi. Körpü uşaqları gözləri çıxardı. Mənim dərsi sözü. Dünyada belə faciə olmamışdı. Mən Zəfər